Fevralın 1-dən ibtidai siniflər üzrə 164, 5-9-cu sinif şagirdləri arasında isə 282 yoluxma qeydə alınıb. Təhsil naziri Emin Əmrullayevin sözlərinə görə, hazırda 48 məktəb koronavirusa görə distan tədrisə keçib. Ümumilikdə 714 nəfər isə işçi heyəti, yəni müəllim məktəbin işçi heyəti yoluxmaya məruz qalıb, onların arasında biz yoluxma görmüşük. Hal-hazırda 626, ümumilikdə 626 sinif üzrə istirəm distan təhsilə keçib, onlardan 233-ü artıq, belə deyək, həmin müddəti bitirib, 10 günlük, 2 həftəlik və geri qayıdıb, 393 sinif isə hal-hazırda distan təhsildədir. 48 məktəbimiz ümumilikdə distanta keçirilib və onlardan 41-i, belə deyək, hal-hazırda, yenə də distantdadır, 7 məktəb isə artıq yenidən ənənəvi təhsilə qayıdıb. Biz təbii ki, məktəblərin heç olmasa bu hibrid formada davam etməsini istəyirik. Təhsil naziri peyvənd olunan müəllimlərin də sayını açıqlayıb. Emin Əmrullayev deyib ki, ümumilikdə 50 yaşdan yuxarı 82.800 işçi heyəti var. Artıq vaksinasiyadan keçənlərin sayı 45.000-dən çoxdur. Yəni, rəqəmlər 50%-ə yaxınlaşıb. Digər 50%-in də peyvənd olunması məktəbin davamlı fəaliyyətinə səbəb ola bilər. Bu ildən birinci siniflərdə dərsliklərin 2,5 ildə çap olunduğunu deyən Emin Əmrullayev növbəti ildən digər ibtidai siniflərdə də dərs vəsaitlərinin bu şəkildə buraxılacağını bildirib. Məzmuna gəldikdə isə burada da yenilik olacaq. Qarabağın zəfər tarixi adı altında 9-cu sinif şagirdlərinə tədrisini nəzərdə tuturuq növbəti tədrisindən başlayaraq. Bu kursun azərbaycanlıların, yəni Azərbaycan vətəndaşlarının Qarabağın Azərbaycan vətəndaşlarının vacib kimliyi bir hissəsi kimi formalaşdırılması məqsədi daşıyır. Məna ondan ibarətdir ki, həm Qarabağın tarixi, həm Qarabağın Azərbaycanın müstəqilliyin ilk illərində üzləşdiyi vəziyyətə görə bizim Qarabağı hansı səbəblərdən itirməyimiz, həmin dövrün siyasi-ictimai vəziyyəti, eyni zamanda uzun müddətli olan danışıqlar prosesi bu dövrdə baş vermiş hadisələrin Azərbaycan vətəndaşlarına çatdırılması və uşaqlarımıza bunu tədrisi və eyni zamanda təbii ki, ən vacib hissəsi Azərbaycanın qazandığı zəfərin, Azərbaycan ordusunun, Azərbaycanın xalqının bu zəfərinin təhsilimizdə məzmunun ana hissəsinə çevirməkdir. Təhsilin məzmunundan danışarkən nazir qiymətləndirmələrin azaldılmasının tərəfdarı olduğunu deyib. Yəni, şagirdin qiymətini yazmaq məqsədi ilə qiymətləndirmə keçirtmək yox, ona bir geri dönüş etmək, onun hal-hazır ki, öyrənməsi haqqında bir məlumat vermə baxımından geri qayıtmalıyıq. Qiymətləndirmələrin mən şəxsən azaldılmasının tərəfdarıyam, amma bunu yenə də düşünürəm ki, ictimai müzakirə etməliyik və növbəti tədris ilində bununla bağlı fikirlərinizi paylaşmağa çalışacaq. Bəlkə də görüşlərim birini məhz buna səhv, belə deyək, həsr edə bilərik.